Avropa Şurasının İnsan Hüquqları üzrə komissarı Dunya Miatoviçin Laçın yolu ətrafında yaranmış vəziyyətlə bağlı bəyanatı qərəzlidir. Komissar növbəti dəfə ikili standart və selektiv yanaşma tətbiq etməkdədir. Xarici İşlər Nazirliyinin açıqlamasında belə deyilir. Stat Laçın yolundan sui-istifadə hallarının qarşısının alınması tələbi ilə dinc etirazlara Miatoviç tərəfindən qərəzli mövqeyi nümayiş etdirilməsi anlaşılan deyil. Güya Laçın yolunun bağlanması bölgədə humanitar fəlakət yarandığı barədə Miatoviçin təkrarladığı iddialar eyni ilə əsasızdır. Komissarın bəyanatı bölgədə sülh və əminamanlığa töhfə vermir. Bir daha komissarı mandatının tələb etdiyi kimi qərəzsiz olmağa və Avropa Şurasının nüfuzuna xələr gətirəcək hərəkətlərdən və açıqlamalardan çəkinməyə çağırır. Statın sonu.